Biz hal-hazırda Xəzər Gənclər Evindəyik. Yarad, inkişaf et, tövbə ver layihəsinin layihə menecmenti təlimlərinə başlamışıq. Bu layihə BMT-nin Azərbaycandakı Uşaq Fondu və Azərbaycan Hökumətinin birgə layihəsidir. Layihənin ümumi məqsədi Azərbaycanda fəaliyyət göstərən gənclər evləri, karyera mərkəzlərinin inkişafına dəstək verməkdir. BMT və Azərbaycan Hökuməti tərəfindən dəstəklənən layihə keçən ilin sentyabr ayından başlayıb və 2020-ci ilin dekabrına qədər davam eləyəcək. İlkin olaraq 6 pilot ərazi seçilibdir. Bakının Binəqədi rayonu və Xəzər rayonu seçilən bölgələr arasındadır. Eyni zamanda regionlardan 4 rayon, Şəmkir şəhəri, Mingəçevir şəhəri, Qazax rayonu və Biləsivar rayonu pilot bölgə kimi seçilibdir. Məqsədimiz hər bölgədən 20 nəfər iştirakçı və 5 nəfər mentor olmaqla ümumilikdə 150 nəfər gənc üçün nəzərdə tutulubdur. Layihənin müddəti ərzində ilkin olaraq layihə menecmenti təlimləri, mentorluq təlimləri keçiriləcək. Hər bölgədən 5 layihə olmaqla ümumilikdə 30 layihə UNICEF tərəfindən maliyyə vəsaiti alaraq kişi təşəbbüslərə başlayacaq. Gənclər öz layihələrində onları narahat eləyən, onları həllinə dəstək vermək istədiyi sosial mövzuları qabardacaqlar. Həmin sosial mövzularda öz layihələrini hazırlayıb icmalarına təqdim eləyəcəklər. Eyni zamanda bu layihələrin həyata keçirilməsində incəsənət vasitələrinə, incəsənət alətlərindən istifadə eləyəcəklər, kreativ üsullardan istifadə olunacaqlar ki, bu layihələr cəmiyyət tərəfindən daha yaxşı qavransın və anlaşılsın. Layihə müddətində gənclər komandalarına mentor dəstəyi göstəriləcəkdir. Eyni zamanda onlar üçün webinar sessiyaları təşkil olunacaq. Layihələri yekunlaşdırıb başa çatdıqdan sonra refleksiya seminarları keçirəcəyik ki, bu seminarlar vaxtı gənclər həyata keçirdikləri layihənin icrası zamanı üzləşdikləri məsələlərlə bağlı öz fikirlərini komanda yoldaşlarından aldıqları dəstək, əldə etdikləri təcrübə haqqında refleksiya eləmək imkanı olacaq. Bir-birlərinə rəy verib rəy alacaqlar və layihənin kulminasiya nöqtəsi forumda baş verəcəkdir. Bu, 2020-ci ilin noyabr ayında baş tutacaq. Həmin forum vaxtı 30 layihə nümayəndələri 150 nəfər gəncin iştirakıyla Bakıda keçirilən böyük forumda iştirak edəcəklər. Həmin forumda Azərbaycan hökumətinin mətbuatın, eyni zamanda ictimaiyyətin nümayəndələrinin iştirakıyla açıq bir tədbir keçiriləcək ki, həmin tədbir zamanı gənclər öz layihələri ilə bağlı əldə etdikləri uğurlar, eyni zamanda qarşılaşdıqları çətinliklər və təcrübə ilə bağlı bölüşmə imkanı əldə edəcəklər. Ümumilikdə bu layihələrin məqsədi ondan ibarətdir ki, həmin 150 nəfər gənc 6 pilot bölgə üçün artıq bir hazır resurslar olacaq, insan resursları olacaq ki, onlar da öz növbəsində həmin gənclər evi və karyera mərkəzlərinin gələcəkdə layihələrinin idarə olunmasında databaza daxil olunacaq ki, bu gənclər vasitəsilə 6 regionda artıq bizim layihə menecerlarımız olacaq və bu layihə menecerları pilot gənclər qrupu kimi digər gənclərə də dəstək verəcəklər və biz layihə komandası olaraq ümid eləyirik ki, bu təşəbbüslər vasitəsilə Azərbaycanın müxtəlif bölgələrindən olan gənclər yeni vərdişlər, bilik və bacarıqlar əldə edəcəklər və onlar müstəqil şəkildə layihə menecerları kimi gələcəkdə fəaliyyət göstərə biləcəklər.